Ekskluziv olarak hardware.asayt için. Salam bra. Niye bu kadar istersen? Niye bu kadar özü azab verirsen? Dostum, ne olacak? Niye içmeyeyim axı? Atıp çeydim, benim de kalan. Yalnız şarap olup dostum. Kimin var axı? Bir şişa parçasından başka neyin var axı dostum? Heç bir şeyim kalmadı. Onu mən dünyalar qədər sevirdim, Murad. Murad. Vəfasızlara bizim ürəyimizdə yer yoxdur. O getdisə deməli, bir söz var. Gedənlər qayıtmaz deyirlər. Yadımdan mənim də sevgilim bir vaxt getmişdi. Sən də onda mənə deyirdin. Ürəyini sıxma, çox içmə. Nə edək, Murad? Bəxtimizə bu yazılıb. Düzdür, Murad, yadımdadır. Bir vaxtlar sən də mənə öz sevdiyin haqda belə danışırdın. Oturardıq, içərdik. O zaman dərdimiz eyni deyildi. İndi dərdimiz eyniləşdi. Mən sənə təsəlli verərdim. İçmə deyərdim. Bir qismətə talihə bax, dostum. İndi sən mənə təsəlli verirsən, içmə deyirsən. Hardware.az. Biz bəxtimizlə baş başa verib öləcəyimiz günü gözləyirik. Bəlkə orada xoşbəxt olduq. Bəlkə orada sevdiyimizə qovuşduq. Fikir eləmə, Murad, çox fikir eləmə. Düz deyirsən, qardaşım, düz deyirsən. Allahımızdan başqa kimsəmiz yoxdur bu dünyada. Nəysə dostum, sağ ol. Çox sağ ol dostum. Yaxşı ki varsan. Yaxşı ki, həmişə yanındasan dostum. Biz itirdiyimizi itirmiş yardıq. Biz bəxtimizlə barışdıq. Sağ ol dostum, sağ ol. Sağ ol dostum, sağ ol.